Salam, mən pediatrınız Xəyalə İbrahim qızı. Bugün sizinle həzm sistemi, təbii qidalanma, ana süd haqqında danışmaq istəyirəm. Həzm prosesi qida maddələrinin xırdalanıb hüceyrə və toxumalarda mənimsənməsini təmin edir. Orqanizm üçün yad və zərərli olan qida maddələri həzm vəzlərinin şirəsi ilə hidrolizə olunur, uğrayır və zərərsizləşir. Həzm aparatının özü həzm kanalından 8-10 metr uzunluğundadır ki, bunun tərkibində də ağız boşluğu, udla, qida borusu, mədə, nazik və yoğun bağırsaqlar yerləşir. Digər hissəsində isə həzm vəzləridir ki, burada bəzi vəzlər vardır, onlardan ən böyük isə qaraciyər və mədaltı vəzdir. Yeni doğmuşların qidalanmasına gəldikdə isə uşaq orqanizmin inkişafı və sağlam böyüməsi üçün bizə lazım olan sağlam, düzgün, rasional qidalanmadır. Sutka ərzində uşağın sərf etdiyi enerjidən başqa böyüməsi üçün də enerji ehtiyacı lazımdır. Bunun üçün qida rejimi düzgün qurulmalıdır ki, adət şəklini alsın. Yeni doğmuşlarda həzm sistemi tam formalaşmadığı üçün qida pozulmasıdır. Yoluxucu, iltihabı və başqa xəstəliklərin təsirindən fəaliyyət pozulur. Yeni doğuşların qidalanmasının 3 üsulu vardır. Təbii, süni və qarışıq. Ən əhəmiyyətli qida isə ana südüdür. Ana südü ehtiyacları tam ödəyir və bioloji xüsusiyyətlərinə görə uşaq orqanizmi ən yaxın olan, ən optimal qidadır. Və ana südünün tərkibi haqqında məlumat vermək istərdim. İmmunoqlobinlərin hər biri ana südünün tərkibində var. İnək südündən və pasterizə olunmuş, yəni hazırlanmış quru süddən olan südlərdənsə ana südünü daha çox məsləhət görərdim. Çünki bunun tərkibində lazım olan bütün immunoqlobinlər var. Uşağınız üçün lazım olan immunitet gücləndiricilər təbii ana südüdür. İmmunoqlobulin ana miqdarı 90%-dir və müdafiə rolunu oynayır. Bundan başqa laktoferin vardır ki, bakteriyaların artıq çoğalmasının qarşısını alır, lizosim müdafiə funksiyası aparır, bifidus azot tərkibli karbohidratdır ki, bu patogen floranın, yəni stafilokok, şigella, salmonella, eşerichiyaların inkişafına mani olur. Limfositlər, makrofaglar, nitrofillər, plazmatik hüceyrələr bağırsaq infeksiyalarına müdafiə amilidir. Hipofizin, qaxanvari vəzin və başqa vəzlərin hormonları da burada var. Sinir-psixi inkişafa da yaxşı təsir edir. Ana südü, ana ilə uşaq arasında psixo-emosional yaxınlıq yaradır, ünsiyyət yaradır. Uşaq nə vaxt istədi, tələbini uyğun olaraq o zaman da süd verilməlidir. Bu, sərbəst qidalanma üsuludur. Uşaq acaldıqda özü anaya sanki bir siqnal verir. Əmmə vaxtını özü təyin edir. Bu zaman uşaq mütləq qidalandırılmalıdır. Ana südünün tərkibini ilk növbədə bildirmək istərdim ki, ilk 3 gün müddətində olan südün tərkibi Malezivadan, 4-5-ci günlər Malezivli südlən, 6-7-ci gün keçid südündən, 2-ci həftədən etibarən isə yetkin süddən ibarətdir. Malezva xüsusi çəkisinə görə 1050-1060 qramdır, yüksək kalorilidir, özüllü, yapışqanlı, sarı rəngli, 100 millisində 6276 kilojoul, yəni 1500 kilokaloriyə qədər enerji vardır. Vitaminlərlə inək südünə nisbətən çox zəngindir. Ana südü mütləq tapşırılmalıdır hər bir yeni doğulmuş uşaq analara ki, 30 dəqiqə ərzində ilk yeni doğulmadan 30 dəqiqə ərzində süd verilsin və ən az 15-20 dəqiqə uşaq əmizdirilsin. Malezva ilə yetkin ana südünün kəmiyyət fərqləri vardır. Yəni, hər 100 millidə olan fərqi nəzərə almışlar. Bu, Malezivanın tərkibində zülallar, yağlar, karbohidratlardan və kalori tərkibinə görə fərqlidir. Malezivada olan
zülaların miqdarı yetkin ana sütündən 4-5 dəfə çoxdur. Yəni, ən vacib qida ilkin doğulan vaxtı verilən malezvadır. Malezva verildikdə körpələrimiz yeni doğulma dövründə nə qədər ki doğru qidalanırlar və hamilə qadın qidalandıqda nələrə ki fikir verir, bu uşaq orqanizminin gələcək inkişafında çox mühüm rol oynayır. Kalorinin miqdarı 1500 kilokaloridir, amma yetkin ana südündə 700 kilokaloridir. İki dəfə ən az fərq var. Deməli, mütləq şəkildə qidalanmaya malezvanın üstünlüyünü nəzərə almaq lazımdır. İlkin döşə qoyulma zamanı doğuşdan sonra ilk 30 dəqiqə ərzində qoyulur. Ana ilə uşaq arasında psixoemosional əlaqə yaradılır. Əmmə və axtarma refleksləri formalaşdırılır və laktasiya artırır. Bu zaman istər-istəməz laktasiya artır. Süt verdikdən sonra mütləq şəkildə çalışmaq lazımdır ki, göl döş giləsi, gilə ətrafı nahiyə uşaq dudaqları ilə tam tutsun və bu əməl etmədikdə çoxlu hava xaricdən uşağın ağzından daxilə keçir və bu zaman körpədə qəyirmə, qaytarma, narahatçılıqlar yaranır. Uşaq çox ac olduqda da əmir, ancaq ki dərindən nəfəs aldıqda yenidən hava daxil olur və yenidən narahatçılıq, qarında qazların köpün yaranmasına şərait yaranır. Mütləqdir ki, bu zaman körpə ananın çiyin nahiyəsindən qarın tərəfdən tutulsun, qarnı çiynimizə yaxın tutulsun, kürəyi yavaş saat istiqamətində ovuxalansın və uşaqda olan qaz qabarcıqları çıxsın, uşaq rahatlasın. Gün ərzində döşə qoyulmaları sayına gəldikdə isə ilk 2 həftə ərzində 12-20 dəfə, 3-cü həftədə 8-12 dəfə, 2-3 ayından sonra 5-6 dəfə döşəyə qoyulmalıdır. Yəni, bunu təqribi nəzərə alıblar, ancaq əslində isə körpə nə zaman istəsə, onun tələbinə uyğun siz qidalandırın. Bəzən gənc analarımız körpəni qidalandırmama məqsədinə bildirirlər ki, süt çatmır və yaxud məndə artıq yəni, süt yetməməzliyi var. Bu isə inandırıcı bir hal deyil. Əgər körpənizi qidalandırmaq istəyirsinizsə, bu yəni, ananın istəyinə və onun əzminə görə mümkündür. Çünki sutka ərzində ananın orqanizmindən 850-1200 ml qədər süt sekresiya olunur. İlk 2 ay ərzində, doğulduqdan ilk 2 ay ərzində sütün azlığı ola bilər. Ancaq müəyyən zaman müddətindən sonra sütün artdığı müşahidə ediləcək. Bunun üçün körpənizi mütləqdir ki, ana südü ilə qidalandırasınız. Və əgər hiss etsəniz ki, uşaq yəni, haradasa 15-20 dəqiqə bu zaman müddətində qidalandırmalısınız. O müddətdə doyduğunu hiss etmirsinizsə, qəti şəkildə məsləhət bilmirəm, glukoza, çay, hər hansı bir şirin çaydır, su, süni qidalar verəsiniz. Və yaxud da ki, əmzik verib, yəni soska verib, uşağı aldadıcı şəkildə sakitləşdirəsiniz. Bu körpədə südün. Süddən imtina etməsinə və zaman keçdikcə sizdə olan süd azlığına səbəb ola biləcək. Və ondan başqa bunu da bildirmək istəyərdim ki, ana südünün tərkibində suyun miqdarı 87-90%-ə qədərdir. Yəni, hava isti də olsa, yaxud siz isti bir iqlim şəraitində yaşamış olsanız, ana südünü heç bir su, heç bir maye əvəz etmir. Bu dəqiqliklə sizə bildirirəm və ona görə də heç bir su, maye, glukoza heç nə tələb etmir deyə siz mütləqdir ki, ancaq ana südü ilə qidalandırasınız. Onsuz da onun tərkibi 87-90% sudan ibarətdir. Suya ehtiyac yoxdur. Ananın qidalanmasına mütləq fikir verməliyik.
Çünkü sutka ərzində zülalın miqdarı 110-120 gram, bunun da tərkibində ən əsas 60-70% heyvanı mənşəli ət olmalıdır. Mal əti, toyuq, hinduşka, balıq əti, süd məhsulları, yumurta olmalıdır. Yağlardan isə 100-120 gram, bunun da əsas tərkib hissəsini bitki yağları təşkil etməlidir. Karbohidratlar 450-500 gram, salatlardan, tərəvəzdən, meyvə pürelərinin ibarət olmalıdır. Maye qəbulu isə 2.5 litrdən çox olmamalıdır. Körpəmizin doymasının əlamətlərini necə hiss edirik? Uşaq həvəslə, ritmik əmirsə, uşaq əmmə vaxtı sakit və dərəksiz çəhraydısa, fiziki sinir-psixi inkişafa ayaq uğrundursa, 6 dəfə sidi ifraz edir, rəngi açıqdırsa, nədisi rəngi və konsistensiyası xardala oxşayırsa, hər ay gündəlik çəki 15-30 qrama qədər artırsa, bu çox gözəl nəticədir. Yəni, südünüzün azlığına heç şikayət etməlisə dəyməz. İlk 6 ay ərzində çəkisi doğulan çəkidən 2 dəfə çoxdursa, bu hal normaldır. Əks göstərişlər də mümkündür. Yəni, həm uşaq tərəfindən, həm də ana tərəfindən əks göstərişlər vardır. Uşaq tərəfindən kələ daxili qan sızmalar, rezus konflikt, yəni ana ilə uyğunsuzluq, ana qanı ilə körpənin qanının arasında uyğunsuzluq, dərin yarımçıq doğulmuşlar, yəni çəkisi 2 kilo yarımdan əksik olanlar, 500, 800, 1000, 2000 çəkili olan uşaqlar vardır, bunlara aiddir. Stres sindromlar, digər ağır xəstəliklər aiddir. Ana tərəfindən böyrək xəstəlikləri, ürək qüsurları, qan xəstəlikləri, hipertireoz, bədxəstə, şiş, kəsəl olmalı psixi xəstəliklər və siflis aiddir. Nisbi əks göstərişlər nədir? Nisbi əks göstərişlər, yəni bir var əks göstərişlərdə biz bunu heç cür edə bilmərik, amma nisbi əks göstərişlərdə isə müəyyən qədər verə bilərik. Yəni, buna da normala uyğun, məsələn, o xəstəliyin müəyyən müddət keçdikdən sonra vermə ehtimalımız var. Anada aktiv vərəm olduqda, səpkili və qaydan yatalaq olduqda, qarın yatalağı, paratif, dizinteriya, qızılca, süd çəyi, qara yara, titanus, angina, grip, pneumonia olduqda nisbi əks göstərişlər əsasında süd verilə bilər. Əmizdirildikdə yeni çətinliklər də yarana bilər. Bunlara nələr aiddir? Yenə də ana tərəfindən və uşaq tərəfindən çətinliklər vardır. Ana tərəfindən döş giləsinin yastı, kiçik, batıq olması, döş giləsinin çatı, süd vəzinin şişkinliyi, mastit, süd vəzinin iltihabı, qalaktiriya, südün öz-özünə axması və hipoqalaktiya. Uşaq tərəfindən andan gəlmə inkişaf qüsurları, dudaqların və sərt damağın bitişməsi, prognatizm. Prognatizm alt və üst çənənin nisbətən qabağa gəlməsidir. Stomatitlər, süd yaraları, zökəm, respirator virus infeksiyaları zamanı orta qulağın və yastaq borusunun iltihabı. Ana südündə izosinkrazisiya, doğuş travması olanlar və yarımçıq doğulmuşlar. Sizə bir də hipoqalaktiya haqqında danışmaq istəyirəm. Hipoqalaktiya südün azalmasıdır. Südün azalmasında 4 dərəcəsi vardır. Birinci növbədə süd defisiti yaranır ki, süd defisiti zamanı birinci dərəcədə 25%-də, ikinci dərəcədə 25-50%-də, üçüncü dərəcədə 50-75%-də, dördüncü dərəcədə isə 75%-dən çox süd defisiti yaranır. Birinci və ikinci hipoqalaktiyada bu zaman döşə qoymaların sayını artırmaq və hər əmizdirdikdən sonra döşü tam boşaltmaq lazımdır. Bundan başqa ana üçün müəyyən məsləhətlər verilməlidir. Apilak, yemişən ekstraktı qəbul etməlidir, gicitkən yarpaqlarını dəmləməlidir, içməlidir. Əgər bu zaman artmış ayda edilməlidir, ultrafiyonun şüalarla, ultrasəs müayinə ilə masaj edilməlidir. Yəni, ultrasəs müayinə edilib, mastit və yaxud digər döş problem xəstəlikləri varsa, onlar nəzərə alınmalıdır. Bundan başqa, əgər bunlar da təsir etməsə, əzələ daxilinə oksitosin, prolaktin, pituitrin inyektası yer edilir. 6-7 gündən sonra əgər artım müşahidə edilməsə, uşağa doyurucu yemək verilməlidir. Yəni, əlavə qida verilməlidir.
Üçüncü, dördüncü dereceli hipogalaksiyada ise laktasiyanı müşahide edirik. Yani digər bərpası üçün lazım olan tədbirlər də görülür. Bundan başqa dərhal uşağa doyuzdurucu yemək verilməlidir. Bundan başqa körpələrimizə mütləq şəkildə əlavə qidalara da keçilir. Bir də yəni, təbii qidalanmanın digər növü də əlavə qidalanmadır ki, əlavə qidalanma 4 ayından sonra başlanılır. 4 ayından sonra başladıqda isə ilk növbədə uşaqlara qidalanmaların sayı birinci növbədə ana südü götürülür. Və 5-ci aya keçəndə qidalanan tərkibində 4 dəfə, 5 dəfə ana südü verilir, 1 dəfə əlavə qida verilir. 6-cı ayında isə 4 dəfə ana südü, 1 dəfə əlavə qida verilir. 7 ayında 3 dəfə ana südü, 2 dəfə əlavə yemək verilməlidir. 8 ayında 3 dəfə ana südü, 2 dəfə əlavə qida. 9-10 ayında 2 dəfə təbii ana südü, 3 dəfə əlavə qida. Artıq 12 ayında ana südündən ayırmaq da mümkündür. Əgər ki, dözümlüsünüzsə, 2 yaşına kimi vermək istəyirsinizsə, bu sizin müsbət tərəfinizdir. Körpənizin gələcəyi üçün daha yaxşı. Çalışın ki, 2 yaşına kimi verəsiniz. Yəni, əlavə qidalanmalar əsas 1 yaşına kimi nəzarət altında çay qaşığı ilə artırıla verilməlidir. Yəni, mütləqdir ki, buna nəzarət olunsun. Zaman keçdikcə əlavə qidaların sayı artırılır. İlkin növbədə glutensiz sıyıqlardan başlanılır. Düyü, qarabaşaq dəmləmələr hazırlanır. Bunlar yəni, südlə qarışdırılmır adətən. Su ilə az miqdarda qarışdırıb pişirilir və verilir körpə uşaqlara. Ancaq südü əmdikdən sonra çay qaşığının ucunda yavaş-yavaş verilməlidir ki, müşahidə olunmalıdır. Əgər allergik reaksiya varsa, həmin qida kəsilir və digər hardasa 2-3 həftədən sonra başqa bir qida ilə əvəz edilir, yoxlanılır. Hər yeni verilən qida mütləq yoxlanılır, yəni orqanizmə düşür, uşaq orqanizmi onu necə həzm edir, onu mütləq müşahidə etdikdən sonra rahat şəkildə davamlı verilir. Əsas 2-3 həftə nəzarət olunmalıdır. Mən çox istərdim ki, hər bir ana öz övladına gələcək həyatını, gələcək inkişaf dövrlərini düşünərəkdən körpəsinə ana südü versin. Əgər ki, hər bir ana mənim fikirlərimi eşidərəkdən riayət edirsə, övladının gələcəyini artıq düşünmüş hesab edilir. Və yəni, mən bir məsləhət kimi verirəm. Hər birinizə uğurlar arzu edirəm. Dinlədiyiniz üçün təşəkkür.